Allah'a getirin, nerede olursa olur, eski getirin. Lom verin, lom, bir daha lom verin. Çətin idi, biraz. Yəni biz onlar yolları gedib işləyirik deyə yaşayırıq da biraz danışanda istərsən adam biraz. Belə danışanda çətinliyin çəkirəm də biraz. Yaşı var. Ya. Elə öz balamı öldü. Öz balamı evladımın yerinə qoyuram. Tamam Ayşə ablam, tamam. Bax ben seni görüyorum, tamam mı? Hə, sabr edin, sabr edin. Elə et, saxlayaq. Qoçun, qoçun! Bugün milyonların gözü onların üzerindedir. Çünkü onlar hayat xilas edir. Bəli, her gün yeni bir can xilas olduqca milyonlara ümit doğur. Yeni bir ümit. Söhbət xilas edicilerden gedir. Hansı ki onlar bir insanın hayatını xilas etmək için öz hayatlarını heçə sayırlar. Çevik 640 Çevikəm, kömək ehtiyacı var, ünvanı qeyd edin. Çevik 640'ım aydındır. İnsan həyatı xilas eləmək həyatda ən gözəl bir şeydir. Maşına oturun. Hə, məlumatı verin mənə. İnşallah tez çağır. Mən özüm bu dəqiqə deyil, bir tikan üstündə oturmuşam. Yani her dakika bizim xüsusi xidmət xidmətindən məni yollasalar, mənim sənədlərim orada. 3 gündür üçün mən elə bir ki evdə deyil, bilmirəm, özümə yer tapamıram. Peşəkar xilas edici kimi gedib orada, yani əlimizdən gələni eləməliyik. Ayağı orada təmizdə, dayanın. Bu dəqiqə hal-hazırda nə qədər gözləyənlər var ki, betonun altında gözləyənlər var. Yani balaca uşaqlar var, yaşlılar var, nə bilim. Allah köməkləri olsun. Çətindir biraz. Yəni biz onlar yolları gedib işləyirik deyə yaşayırıq da biraz danışanda istərsən adam biraz. İki, üç. 2011-ci ildə qardaş ölkəmizdə Van şəhərində biz getdik. Vanda Ərzişdə. Orada da bizim xilas etmə işlərimiz oldu. Sakitçilik elədik. Bir də görür səs gəldi. Abi burada var. Burada var. Başladıq qazdıq, qazdıq, qazdıq. Gördük sıxılmış vəziyyətdə idi. Biraz da şişmişdi deyək ki, nisə sad idi. Bəlkə çox keçmişdi üstündən. Biz onun üzərində işlədik çıxardanda o biz özü inanmır ki, yani oradan salamat sağ çıxa bilər də. Çox gözəl alqışlar oldu bizim üçün. Biz neçə saat o bir dənə zəlil çəkmişik çıxardanda o qıraqdan alqış var, alqış sallarkən o elə bil ki, insan yerindən doğulur da dinləyə. Nə bilim, bilirsən ki, burada sağ insan varsa, sən orada böyük maşın işlə bilməzsən, böyük texnika işlə bilməzsən. Ona görə sırf orada peşəkarlıq göstərmək lazımdır. Zəlil çəkmişə hətta gördün sən onu yaxınlaşanda, sən onu çox su verə bilməzsən. Su versən onun rəyi partlayar. Ən əsası xilas etmək işi görəndə yaxınlaşanda danışdırmaq lazımdır onu. Nə istəyirsən, ona söhbət eləməlisən, şu getməsin. Hansısa bir yeri kəsarət alıbsa biz ona ilkin yardımı, tibbi yardımı göstərməliyik ki, ikinci dəfə ona travma biz verməyək. Gör, bir dənə səhv eləsək biz, özümüzü itirsək, peşəkarımızı orada göstərməsək, gör, biz ölənə kimi o əziyyət elə bir sənin əlində o öldü. Gör, onu biz, yəni bir xilas edici kimi mən onu, Allah qismət eləməsin, yəni elə şeyin ölüm hadisəsi olmayıb.
Yəni ki, mən onu bağışlaya bilmərəm. Türkiyədə zəlzələ ilə bağlı bir qrupumuz getmişdi bizə məlumat daxil olandan. İkinci qrup, mən hal-hazırda üçüncü qrup olaraq gözləyirəm. Üç gündür, demək olar ki, mənim bütün paltarlarım maşında hər dəqiqə mən gözləyirəm çıxış ola bilər.